İsrail ordusunun Qəzzanın cənubunda Xan Yunisə hava hücumu çoxsaylı insan tələfatına səbəb olub. Əl-Cəzirənin məlumatına görə, mülki müdafiə xidmətinin əməkdaşlarının hədəfə alınması nəticəsində 39 nəfər həlak olub, onlarla sakin yaralanıb. Qəzzanın mərkəzində Əl-Büreyc qaçqın düşərgəsinin də bombalandığı bildirilir. Ümumilikdə Qəzzada müharibə başlayandan həlak olan fələstinlilərin sayı 39 mini ötüb. Ölənlərin əksəriyyəti qadınlar və uşaqlardır. Bu arada Qəzzada atəşkəs və İsrailli girovların azad edilməsi ilə bağlı razılıq əldə olunması istiqamətində səylər gündəmdədir. İsrail Qəzza ilə bağlı danışıqların davam etdirilməsi üçün iyulun 25-də Qətərə nümayəndə heyəti göndərmək qərarına gəlib. Bu barədə Başnazirin ofisi məlumat yayıb. Açıqlamada deyilir ki, iyulun 21-də hökumət başçısı Binyamin Netanyahu İsrailli girovların azad edilməsi məsələsini danışıqlar heyətinin üzvləri və təhlükəsizlik rəsmiləri ilə müzakirə edib. Fərda Abbasova, ATV Xəbər.